Adam son saniyelerde, hazırsan dövüşe. Ha? Ha? İneceksen onu. Öldüreceğim. Mehveletsen birini. Ben. Bir an görsen, bize vurarsan ona. Görsen, gözlerimize vurarsan ona. Uy, bu mıskıla bakın mıskıla. Kameraya görsen. No mercy. Sigır adam. Hazırsan ringe. Gitti. Vahşi. Yumrukları özü dağa gidin. Dava! Böyle, böyle vurarsan Adem ha! No mercy, no mercy. Eşeeee! Hazırsan dövüş ha! Girer inge! Girdik, gel! Dostlar, xatırlatmak istedim ki, beynəlxalq şirkət olan Mosped şirkəti yeniyle bağlı qeydiyyatdan keçen istifadəçilərə 550 AZN əvəzinə 650 AZN bonus və 250 free spin təqdim edir. Odur ki, videonun açıqlama bölümündən linkə tıklayaraq Mosbeddən qeydiyyatdan keçin və siz də qazanmağa başlayın. Hər kəsin axşamı xeyir olsun dostlar. Bugün biz ölkənin bir nömrəli idman zalı olan Forma Fitness zalındayıq. Əgər biz Forma Fitness-də isə, deməli bugün burada qırğın olacaq. Hansı ki, hamının çoxdan bəri gözlədiyi Adem və onun rəqibi balaca boy Miri. Görək, görək, həqiqətən mi boy böyük bir önəm kəsb eləmir? Həqiqətən mi güc boyda deyil, biləkdədir və ürəkdədir? İstəyirəm idmançılarımıza döyüşümüzün qaydaları haqqında məlumat verim. Qaydalarımız güləş qaydalarına keçirilir. Belə deyək, idmançılarımız güləşəcək. Əl, ayaq, yumruq zərbələrinə icazə yoxdur. Kimin kürəyi yerə dəysə, o məğlub sayılır. Yaxınlaşın. İdmançılar yaxınlaşın. Görüşün. Ready, go, başlayın. Davam, dəyməyib, dəyməyib, qəşək adam. Adam dəyməyib. Həla, həla, davay adam, adam davay. Adam yox, qəşək adam. Aha. Aha. Adam gir ayağını, bax, qaldır. Obri ayağından da vur, obri ayağından da vur. Obri ayağından dart, obri ayağından dart. Oh, no, no, no. Dəyməyib, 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 dəyməyib. Tam oturmalısan, biri tam oturmalısan üstünə. Tam oturmalısan. Yo, davam, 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 davam. Davam, davam. Tam otuzdurmayıb, tam otuzdurmalısan biri. Tam otuzdurmalısan, özün oturmalısan üstünə. Gözlər, round bitti, round, round. Yerlərinizi alın. Və artıq döyüşümüzün ikinci roundunda keçid alırıq. Qeyd eləmək istəyirəm ki, hələ ki Miri öndədir. Çünki düzdür, tam 30 durmasa da dəfələrlə Adəmin kürəyini yerə 30 durdu. Amma bizim qaydalarımıza əsasən rəqibin kürəyi yerə dəyibsə də özü də tam olaraq rəqibin üstünə yatmağı bacarmalıdır. Rəqibin üstünə yatmağı bacarmalıdır.
aralaşın. Dövüş bitti, aralaşın. Aralaşın, Adem aralaşın. Adem, sür sür sür. Dövüş bitti, dövüş bitti. Dövüş bitti. Vurur diyor. Top o tarafa vururdu. Köşe ya Adem. Hadi ya, hadi. İn yok, Adem, Adem. Bitip dövüş bitti. Adem, Adem. Dövüş bitti, dövüş bitti. Dövüş bitti, sü. Canavar yok, çıkma, çıkma. El bu kaldır az önce, bari gir. Gel dostlar, gördüğünüz gibi çok kırgın bir dövüş gecesi oldu. Baxmayaraq ki, birinci raundu Miri açıq aşkar üstün idi. Dəfələrlə Adəmin kürəyini yeri otuzdurmuşdu, lakin üstünə tam yatmamışdı. İkinci raundda da irəlidə olmasına baxmayaraq, son anda mənim də verdiyim motivasiyayla qaza gələn Adəm Mirinin kürəyini yeri otuzdurdu və bugünümüzün mütləq çempionu Adəm! Sənə təbrik edirəm. Çox möhtəşəm bir döyüş görsətdin həqiqətən. O, a, boks əlcəyi. Adam cin əlcəyi. Nə var mı? Qoysa nokaut edirsən, yaxşı? Hazırsınız? Hazırsınız? Dəla, yaxınlaşın. Başla Adam. Vur Adam, vur. Davay Adam, vur. Adam vur da. Burada vur. Burada vur. Burada vur. Davay, davay, öldür onu. Davay, vur, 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 vur. Qəşəng, vur, vur. Qəşəng Adam. Qəşəng Adam, pis o. Vurmaq istəyən yenə də. Adam o qədər əsəbidir, uşaqlar alıyor. Pis o. Adam, açdın fırmaqdın, vurdun da, füso, boksda da qalib sənsən, füso. Bizim yeni çempionumuz, yeni Tyson'ımız, Adam. Adam, füso, sakitləş. Çıxardan əlcələri. Sən çempionsan da. Sənə təbrik edirəm. Öp, şimdən görüşün. Öp. Al, deyə bax. Tamam, bəsdə, bəsdə. Bəsdə, füso da, füso. Arva attı kaçtı. Valla her birimiz gelin idman edin. Sigret treni. Sigret yandı. Bəli. Odur ki hamımız birlikdə sigaret, narkotik və ümumiyyətlə bütün pis vərdişlərə yox deyirik, idmana hə deyirik və biz narkotikin kötüyünü Adam döyüş ringində kəsəcəyik. Düzdür. Bizim bütün bu konseptlərin başlıca məqsədi yenə də narkotiklə mübarizədir və onu da demək istəyirəm ki, dostlar, Adam öz dərslərini yüksək səviyyədə oxuyur. Şəxsən biz özümüz də bir blogger olaraq, gənclərimizə örnək olaraq yaxından nəzarət altına almışıq, izləyirik. Sadəcə olaraq biz bütün bu video konseptlərimizi boş vaxtlarımıza çəkirik. Yəni, bəzi gənclər gedir boş vaxtlarında PlayStation oynayır və nə bilim, bilyard oynayır, bilmirəm də. İndi kiminsə bir əyləncəsi var. Luna Park'da gəzir. Adam da boş vaxtında dostlar video çəkir. Ümid edirəm ki, gələcəyin çox uğurlu bir blogger olacaq. Zaten blogerlik müasir dövrün ən gözəl peşələrindən biridir. Lakin nümunəvi blogger olaq, düzdür? Odur ki, hər birimiz bir daha videonu bəyənirik. Öpürəm sizi. Sağ olun. Özdən müqayyət olun.